İndi mən sizə efirin sonunda olsa mütləq bunu təqdim eləməliyəm. Diqqətlə baxın. Efirdə nə görürsünüz? Efirdə gördüyünüz şeyi yadda saxlayın. Çox xahiş edirəm. Diqqətlə. İki dənə sujet sizə göstərəcəyəm. Bunun fərqini istəyirəm. Görəm siz görə bilirsiniz yoxsa yox ki, nə fərqi var? Əvvəla biləsiniz ki, bu nə efirdə əvvəla onu mən göstərdimsə yoxsa yox. Nə məsələ? Mən barmaqlarımı 3 dənə dırnağımı çıxardıblar əlimdən. Diqqətlə bu sözlərə qulaq asın. İndi ikinci bir dənə kadı göstərəcəm. Görün, montaj eləmişəm yoxsa yox, fərq var yoxsa yox. Baxın, dedi ki, 3 barmağımı çıxartmışdılar. Sonra 2 dənə ayaq dırnağımı çıxardıblar. Kəlbətinə 5 həmin momentdə mən 4 dənə dişimi çıxardıblar ağzımda yox. Eşitdiniz? 4 dənə ağzımdan dişimi çıxardıblar. Səsdə problem yoxdur, bir dənə tez yazın. Səs problem də yoxdur. Bu əsirlikdə olan insanlar niyə bu yola düşüblər? Onların da demək olar... Bu danışan kimdir? Tanıdınız dostlar. Şahin Sayılov əsir və etkin düşmüş. Çox xahiş edirəm bu adamın oturduğu kürsüyə fikir verin. Sağında sonunda arxasına bir dənə fikir verin. O harda oturubdur. Xahiş edirəm. Qarşısından fikir verin belə. Yadda saxlayın. Lakin 99% Ermənistanda xüsusi xidmət orqanlarının çox ağır təzyiqləri altında. Bəzilərinin kəlbətinlə dişləri çıxarılıb, bəzilərinin... Çox ehtiyac yoxdur. Dostlar, indi diqqətlə baxın. Görə bilirsiniz, yoxsa bir dəqiqə böyüdüm. Mən bunu böyüdüm. Bu Qarabağ Community adlı belə bir kanaldır. 8 il bundan qabaq yayılıbdır bu, baxın, 2014-cü illə. Fikir verinə bu şeylər çox vacibdir bunlar. Qarabağ Community, onlar yayıblar. İndi mən sizə başqa bir kadr təqdim edəcəm. Lütfən, hamı diqqətli olsun. Lütfən, hamı diqqətli olsun. Deməyəcəm bu nə kanaldır, amma diqqətən qoraq axsın görün, indi nə fərq görəcəksiniz, lütfən. Ya Allah, getdik. Mən barmaqlarımı 3 dənə dırnağımı çıxardıblar əlimdən. 2 dənə ayaq dırnağımı çıxardıblar kəlbətindən. Həmin momentdə mən 4 dənə dişimi çıxardıblar ağzımda, yoxdur. Bu əsl... Həmin adamdır, yoxsa yox? Həmin kadrdır mı olduğu kimi? Sonra baxın. Əsirlikdə olan insanlar niyə bu yola düşüblər? Onların da demək olar ki, 99%... Bu... Nə görürsün efirdə? Səs tanışdır mı? Səs o səsdir mi? Arxa fon arxadır mı? Geyim o geyimdir mi? Kreslo kreslodur mu? Baxın. Altdan oxuduz. Azərbaycan təhlükəsizlik orqanın əməkdaşı. Dostlar, diqqətən qulaq asın. Dövlətinin nə qədər təhlükəli halda olduğunu, nə qədər axmaq səviyyəsi insanlar tərəfindən idarə olduğunu fərqində olsan. Ay kişilər, 2014-cü ildə. Bu sənətli film çəkilir, dünən Yaqub Muxtarın dediyi kimi. Baxın, fərqi görürsünüz. Ermənistanda xüsusi xidmət orqanlarının çox ağır təzyiqləri altında. Bəzilərinin kəlbətinlə dişləri çıxarılıb. Çox xahiş edirəm, indi diqqətlə, bu kadrı da saxlayın. Həmin adamdır, danışır, təhlükəsizlik əməkdaşı. Təzədən bir də qayıdırıq ora. Lütfən. Deməli, hansıydı bu? Buyurun. Həmin kadra qayıdırıq bir də. Nə var burada? Bu deyil, yox, üzr istəyirəm, bu deyil. Bu başqa kadrdır. Bunlar mən bir-bir şey eləyəcəm bu alçaqlara. Bunlar da... Baxın. Adamı gördünüz mü? İndi böyüdürük bunu. Qaytarırıq həmin yerə. Bir də baxın, fikir verin, xarş edirəm. Çıxartıblar. Kəlbətindən. Həmin momentdə mən 4 dənə dişimi çıxardılar ağzımda, yoxdur. Bu əsirlikdə olan insanlar niyə bu yola düşüblər? Onların da demək olar ki, 99% Ermənistanda xüsusi xidmət orqanlarının çox ağır təzyiqləri altında. Bəzilərinin... Dostlar, eşidirsiniz? Adamın üzü açıqdır. Kimdir bu adam? Baxın, görün burada bunun vəzifəsi nə görsədilir? Baxın, xarş edirəm. Əsir və itkin düşmüş, giro götürmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının katibi. Düzdür mü? Bayaq, o birisində nə gördünüz? Bir də xarş edirəm.
mən sizi ifşa eləyəcəyəm. Hamınızı ifşa eləyəcəyəm. Bu da baxın. Yenə də həmin kadır öldürük bu dəfə. Nə görürsünüz? Uşaq danışır, baxın. Azərbaycanca danışır. Onların taşda çoxu bilir Azərbaycanca. 3 dənə dırnağımı çıxardıblar əlimdən. 2 dənə ayaq dırnağımı çıxardıblar. Kərpətindən 5 həmin momentdə mən 4 dənə dişimi çıxardıblar ağzımda yoxdur. Bu əsirlikdə olan insanlar niyə bu yola düşüblər? Stop. Həmin adamdır yoxsa yox? Səsənin səsidir yoxsa yox? Yazıya baxın. Nə yazarlar oğlum ora? Azərbaycan təhlükəsizlik orqan əməkdaşı. Onların da demək olar ki 99% Ermənistanda xüsusi başa düşdünüz? Yox. Çox da başa düşmədi. Çünki mən özüm də əvvəl heç də başa düşmürdüm. Mən özüm də əvvəl heç nə başa düşmürdüm. Ki nə baş verir, bu nə məsələdir belə. Anlaya bilmədim mən. Mən şəxsən anlaya bilmədim ki, nəyə görə 2014-cü ildə üzü açıq göstərilən və əsr və nə bilim nə idarəsinin nəyi olan bir adam sonradan Azərbaycan tərkəzi orqan əməkdaşı kimi göv verilir və eyni kadrın üzü örtülür. Niyə? Sizə niyə? Düşünün sabah qədər. Düşünün. Düşünün. Hələlə isə Valide xanım haqqında olan şeyi dinleyin. Sabah saat 21:00-da inşallah biz bu suallara aydına gətirəcək. Sən ey qadın, sən ey ana, işıq saçdın ömrümüzə. Sən bəşərin sevimlisi, sən gərəksən cümləmizə. Sən zərifsən, sən güclüsən, yaraşıqsan bu həyata. Sən Allahın aslanını bəxş elədin kainata. Zülmətlərə nur çilədi, yollarına işıq saçdı. Bir vaxt Kəbə qapısını sənə görə Allah açdı. Sənə görə padişahı yerin, göyün, dənizlərin, əmr elədi mələkləri olsun sənin kənizlərin. Sən şəhidlər sultanını, sən Hüseyni doğan qadın, sən xatəmin yadigarı, Fatime-i Zəhra adın. Sən Allahın kövsərisən, sən kəsanın sahibəsi, sənə görə göndərildi Furqana Nisa surəsi. Sən mələklər şəhzadəsi, yerin göylərin qatında, Allah yarattı cənnəti ayaqlarının altında. Açıb göyə əllərini, şahid gətirdin Allahı, sevib bətnində gəzdirdin sən İsa-i Ruhillahı. Sən körpəni evladını çox sevməyə ağlı desən, sən tərtəri tüm dünyaya faş eləyən validəsən, sən millətin üzərindən şər böhtanı götürmüsən, sən dünyaya elçin kimi qəhrəmanı gətirmisən, sən kükrüyən dənizlərin, sən ümmanlar sonasısan, sən poladın, xudayarın, mübarizin anasısan, fatihlərin xilas etdi dünyanı zülmün şərindən, nadir şaha, qacarlara süd vermisən döşlərindən, sən sevgiyə eşqə sadiq, sən məhəbbət dünyasısan, sən Yusifin Züleyxası, sən Məcnunun Leylasısan, sən sadiqsən öz sevginə, sən Tanrının haqq səsisən, sən Cavidin Mişkinazı, sən Müşfiqin Dilbərisən, sən İlhamın Fərizəsi, sən sevgiyə sadiq qadın, dəli kimi sevdiyini məzarda da tək qoymadın. Sən bir yaşlı kiçik Zəhra, sən qeyrətli salatınsan, sən Allahın əmanəti, sən anasan, sən qadınsan.